Canumgaz dəhlizi tam istismara verilmiştir. Onun son segmenti olan TAP istismara verildi. Azərbaycan qazı artık Avropa məkanındadır. Tarixdə ilk dəfə olaraq və bu bizim tarixi nailiyyətimizdir. Çünki Canumgaz dəhlizinin təşəbbüskarı da bizik. Əsas maliyyə yükünü də biz öz üzərimizə götürmüşük. Və bir çox ölkələri birləşdirən bu layihə gələcəkdə bu ölkələr və digər Avrasiya ölkələri arasında yeni əməkdaşlıq formatının təməlini qoyur.